Bismillahirrahmanirrahim. Ve bihi nesta'in. İnnehu hayru nasirin ve mu'in. Selam değerli talebeler ve ilimseverler. Mevzumuz insanın dinlen intizarı mevzusudur. Bugünkü bahsimizde insanın dinlen intizarı meselesinin izah yolları barisinde danışacağız. İlkin merhalede bu bəhsin, izahın nübüvvətin zərurəti üçün gətirilən dəlillərdə istərdik araşdıraq. Peyğəmbərlərin göndərilməsinin zərurəti məsələsində irəli sürülən dəlillər, biz bu məsələdə bunlardan kömək alacağıq. Kəlam elmində əqli ispat metodu ta keçmişə qayıdır. Yəni ta keçmişdən kəlam alimləri, kəlamçılar əqidəvi məsələlərin bəzisində əqli metodlardan, əqlin hücciyyət məsələsindən istifadə eləmişlər. Xüsusilə də peyğəmbərlik bəhsində. Yəni peyğəmbərliyin zərurəti, insanın vəhyi olan ehtiyacının zəruriliyi barəsində əqli dəlilləri qarşıya qoymuşlar və əqli dəlillərin vasitəsindən bu mövzuları ispat eləmişlər. Və bunun ardıca da peyğəmbərlərin göndərilməsinin faydaları və peyğəmbərliyə aid qarşıya çıxan bir sıra şübhəli suallara və iradlara da cavab vermişlər. Vəhyin və peyğəmbərliyin zərurəti barəsində dəlillərdən öncə bir neçə dənə müqəddiməni başlıq ünvanda qeyd ediblər. Birinci müqəddimədə qeyd olunub ki, İnsanı yaradan Allah uca və həkimdir. Alim bir Allahdır. Hikmət sahibi olan bir Allahdır. Və insanı da müəyyən bir hədəf üzərində yaradıb. Bu birinci müqəddiməsidir. Bəs ki, bildik ki, Allah həkimdir və alimdir. Və yaradılışında da, insanı yaratmaqda da hədəf və məqsəd var. Bu birinci müqəddiməmiz, bu Allah şünaslığa aid olan müqəddimədir. İkinci müqəddiməmiz budur, insan əbədi bir həqiqət olduğu üçün düzgün və əbədiyyətə doğru hərəkət etməlidir. Əbədiyyət məsirində addımlamalıdır və bu yolla öz əbədi səadətini təmin etməlidir. Təbii ki, insan əbədi bir həqiqət, bir varlıq olduğuna görə elədici səhvi onun əbədi əzaba, əbədi bədbəxtçiliyə gətirib çıxarda bilər. Ona görə də insan bu yolda doğru düzgün addımlamalıdır, səhvə yol verməməlidir. Əbədi, əgər səhvə yol versə, əbədi səadətdən məhrum olacaq və nəticədə zərər çəkəcək. Bu, insan şünaslıq barəsində olan bir müqəddimədir. Üçüncü müqəddimə Allahla insanın rabitəsindən bəhs eləyən bir müqəddimədir. İnsan ki bildi, onu alim, həkim, hikmət sahibi olan bir Allah yaradıb və hikmət sahibi olan alim Allahın məxluqudur. Yalnız insanın həqiqətini də, onun vücudunun ehtiyaclarını da onu yaradan alim və hikmət sahibi olan Allah bilir. Ondan savay heç bir şey insanın həqiqi ehtiyaclarını, insanın həqiqi intizarlarından agah deyildir. Bu, insan və Allahın rabitəsinə qurulan müqəddimədir. Üçüncü, dördüncü müqəddiməmizdə nəticədir. Və biz nəticə alırıq ki, bəs yaradan alimdir, həkimdir, insan əbədi bir həqiqətdir, əbədi bir həqiqəti yaradan uca və alim və hikmət sahibi olan Allah, onun məxluqi olan insanı hər şeydən, hər kəsdən daha gözəl tanıyır. Bəs insanın həqiqi ehtiyac və intizarlarından yalnız Allah xəbərdardır. Allah agahdır və ondan savay heç bir şəxs insanın ehtiyacını ödəyə bilməz və insanın intizarlarına, insanın dindən gözləntilərinə cavab verə bilməz. Əgər insan bu yolda özü bir nəsə etmək qərarına gəlsə, təbii məsum olmadığına görə bir nəsə səhvlərə məruz qalacaq və ikinci müqəddiməmizdə də qeyd elədik ki, insan bu yolda zərrə qədər səhvi, üçün əbədi bir varlıqdır və müəyyən hədəf üzərinə yaradılıb, əbədiyyət
ünvanında zərərə düşəcək və o səhvinin nəticəsində ziyan görəcək. Bəs insan dəqiq olmalıdır. Və nəticəmiz bu oldu ki, bəs insanı ki Allah uca həkim bir və alim olan Allah insanı yaradıb, xəlq eləyib, insanla rabitəsi var, insanı daha gözəl tanıyır. Bəs əbədi səadət proqramın insana yalnız Allahı verə bilər. Çünki Allah insanı daha gözəl tanıyır. Bəs Allah da insanın hidayəti üçün, əbədi səadətə yetişməsi üçün müəyyən bir proqramlar təqdim eləməlidir. Bu proqramlar Allah bəşərə məsum bir şəxslərin vasitəsilə göndərmişdi. Bunlar da peyğəmbərləridir. Bəs peyğəmbərliyin zərurətində müqəddim olaraq bu dörd məsələ öz yerini tapır. Və yuxarıda deyilənlərdən bu məlum oldu ki, bəs insanın səadəti ilə və insanın bədbəxtçiliyi ilə insanın əlaqələri, insanın əməllərinin sıx əlaqəsi var. Bəs insanın əməlinin nəticəsində insan səadətə çata bilər, əməlinin nəticəsində insan bədbəxtçiliyə çata bilər. Və bəli, bu risalətin, bu nübüvvətin xüsusiyyətlərində bir daha bizə məlum olur ki, insanın ki həyatı hər tərəflidir, çox cəhətlidir. İnsanın etiqadı məsələsi, əxlaqı məsələsi, hüquqi məsələsi, fiqhi və s. cəhətlərdən ki, insan çox şahəli bir həyat tərzi sürür. Gələn din, getirilən din insanın bu çox saylı şahələrinə proqramlaşdırmağa qabiliyyəti olmalıdır və insanın etiqadına, əxlaqına, hüququna və s. fiqhi cəhətlərinə dolğun cavab verməlidir və bu gətirilən proqramlar insanın dünya və axirət səadətini təmin eləməlidir. Təkcə axirət yox, həm də dünya səadətin. Necə ki, bəzi dualarda biz oxuyuruq ki, vəhiy və nübüvvət insanı dünya və axirət səadətinə çatdırır. Mömin kəslər Allahdan dua edəndə buyurarlar, Rabbəna atina fid dünya həsənə və fil axirəti həsənə. İlahi, dünyada da bizə yaxşılıq əta elə, dünyada da bizə gözəllik əta elə və axirətdə də bizə gözəllik əta elə. Dünya həyatındakı gözəllik insanın iqtisadi, maddi, siyasi vəziyyətinin düzgün olmağı, cəmiyyətin düzgün olmağı, yaxşı işlərin ardıcı olmaq, xeyirli işlərin ardıcı olmaq, salih, gözəl dost sahib olmaq, gözəl müəllimə sahib olmaq, yaşayışda rahatçılıq, rifah, gözəl əxlaq, əmanətdarlıq və s. bunlar hamısı dünyanın səadətinə aid olan bir şeylərdir ki, mömin kəslər bunu dualarında da Allahından istəyir. Rabbəna atina fid dünya həsənə. Axirətdəki həsənə isə axirətdəki xeyirli yaxşılıq, gözəllikləri isə dünya nemətlərin, Allahın razılığını əldə eləmək, dünya nemətlərinin vasitəsi ilə, yəni onları düzgün istifadə edib, Allahın razılığını əldə eləmək və cənnətə gedən yola, cənnətə gedən yolu tapmaq, onu müəyyən eləmək, onun yolu üçün olunan azuqəni hasil eləmək. İmam Sadiq əleyhissalam dünya və axirət nemətləri barəsində Həzrətdən soruşdular ki, Yəbnə Rəsulullah, nədir o dünya və axirət neməti? Həzrət buyurdu, axirət neməti Allahın razılığı və cənnətidir, dünya neməti isə yaşayışın yaxşılaşdırılması və gözəl əxlaqdır ki, bəli, nübüvvətin zəruriliyi insanın əbədi səadətə getməyinin belə deyək, istəyinə bağlıdır. Yəni insan həqiqi bir varlıqdır, əbədi bir varlıqdır. Əbədi varlığın da düzgün proqrama ehtiyacı var. Çünki insanın əməllərinin insanın taleyi ilə, insanın sonluğu ilə sıx əlaqəsi var. Bəs insan diqqətli olur, son dərəcə həssas olur və düzgün bir proqram gözləyir ki, bu düzgün proqram əsasında insan həyatın davam eləsin, onunla həyatını belə deyək, irəli aparsın və onun sayəsində dünya və axirət səadətinə yetişsin. Bəs əqli və nəqli dəlillərimizdən məlum oldu ki, din müxtəlif proqramlar təqdim eləyir bizə və insanın axirətə riayət etməklə dünya həyatında da və axirətdə də xeyrə yetişməyinə vəsilə olur və
və səbəb olur. Bəs bugünkü bəhsimizdə biz insanın dindən intizarı mövzusunda nübüvvətin zəruriliyinə aid olan məsələlərdə, nübüvvətin zəruriliyi üçün gələn məsələlərdə insanın dindən intizarı mövzusunu araşdırdıq. Və bir daha qeyd edirik ki, bu dəlillər ki, müqəddim olaraq əqli ispatında getirilmişdi. Bunlardan bu nəticəni biz aldıq ki, insanın dindən intizarı, yəni insanın dindən intizarlarının əldə olunmağı düzgün bir dinə bağlıdır. Bəs o din gərək qəbul oluna və ondan sonra insanın o intizarları Allah Taala tərəfindən cavablandırıla. Vəssalamu aleykum və rahmetullah və bərakatuhu.